Azərbaycan Milli Elmlər Akademiyası Botanika İnstitutu 1936-cı ildə SSR Elmlər Akademiyası Zaqafqaziya filialının Azərbaycan Botanika bölməsinin bazasında təsis olunub. İnstitutun təşəkkül tapmasında və inkişafında elmi təşkilatın ilk direktoru, görkəmli botanik, Qafqaz florasının məşhur tədqiqatçısı akademik Aleksandr Grosseyimin mühüm rolu olub. Tanınmış alimin rəhbərliyi altında Azərbaycanda floristik və geobotaniki tədqiqatların əsası qoyulub. Azərbaycan botanik elminin inkişafına töhfələr bəxş etmiş akademik Həsən Əliyev, Leonid Prilipka, Valeri Ulyanişov, Cəlal Əliyev, Vahid Hacıyev və digər görkəmli alimlərimizin yolu bu gün də davam etdirilir. Azərbaycanın görkəmli alimlərinin bir araya gəldiyi elmi təşkilatda yarandığı gündən etibarən təbii resursların mühafizəsi və inkişafı istiqamətində tədqiqatlar aparılıb. Bir müxtəlifliyin sürətli itkisinin qarşısının alınması istiqamətində uzun illər fədakarlıqla çalışan mütəxəssislər Azərbaycan botanik elminin inkişafında misilsiz xidmətləri ilə yaddaşlara həqq olunub. Hazırda bu taleyə yüklü problemin həllində botaniklərimiz səylə çalışır, innovativ layihələr həyata keçirir. Genetik resursların öyrənilməsi və səmərəli istifadəsi, bioloji müxtəlifliyin gələcək nəsillər üçün saxlanılması, endemik bitki aləmi və yerli faunanın nadir növlərinin bərpası prosesində fəal iştirak edirlər. Bu tədqiqatlar yoxsulluq problemlərinin həlli, ekoloji balansın tənzimlənməsi, ekologiyanın və davamlı inkişafın yaxşılaşması, ətraf mühitə neqativ təsirin azaldılması üçün mühim əhəmiyyət kəsb edir. Bugün molekulyar biologiya və biotexnologiyalar institutları və Mərkəzi Nəbatat Bağı ilə birgə təşkil olunan Botanika İnstitutunun 80 illik yubileyinə həsr olunmuş müxtəlifliyin mühafizəsinə innovativ yanaşmalar mövzusunda beynəlxalq konfransda Azərbaycan botanik elminin tarixi inkişaf mərhələləri nəzərdən keçirilib. Müasir vəziyyət qiymətləndirilib, biomüxtəlifliyin saxlanılmasında innovativ botaniki tədqiqatların rolu müəyyənləşdirilib. Konfransda botanik elminin müxtəlif sahələri üzrə 9 ölkəni təmsil edən 30-dan çox xarici, həmçinin 100-dən artıq yerli alim və mütəxəssislərin məruzələri dinlənilib. Tədbiri giriş sözü ilə açan Akademiya prezidenti akademik Akif Əlizadə botanik institutunun çox illik zəngin tarixə malik, görkəmli alimləri, ictimai xadimləri ilə tanınan elmi müəssisə olduğunu vurğulayıb. Bildirik ki, Respublikada elmin və iqtisadiyyatın inkişafında böyük rol oynamış Botanik İnstitutu son illər Avropa ölkələrinin aparıcı təşkilatları ilə əməkdaşlıq çərçivəsində müxtəlif beynəlxalq proqramlarda fəal iştirak edir. Beynəlxalq əməkdaşlıq çərçivəsində Almaniyanın Berlin Botanika Bağı və Botanika Müzeyi ilə Qafqazda bitki müxtəlifliyi üzrə təşəbbüs, Kül Kral Botanika Bağı ilə Azərbaycanın yabanı bitkilərinin toplanılması, qlobal bitki təşəbbüsü proqramları üzrə işlər uğurla yerinə yetirilir. Akademiya rəhbəri qeyd edib ki, son illər Botanik İnstitutu beynəlxalq elm aləminə sürətlə inteqrasiya etmiş, institutun alimləri tərəfindən müxtəlif beynəlxalq proqramlar üzrə müştərək tədqiqatlar aparılmışdı. Həmçinin gənc mütəxəssislər dünyanın nüfuzlu universitetlərində tədqiqatlar apararaq beynəlxalq səviyyəli tədbirlərdə ölkəmizi uğurla təmsil etmişlər. Biologiya və tibb elmləri bölməsinin akademik katibi akademik Əhliman Əmiraslanov çıxışında qeyd edib ki, Botanika İnstitutu bitkilər aləmini öyrənən geniş profilli elmi mərkəz kimi şərəfli inkişaf yolu keçmişdi. Botaniklərimizin səyi nəticəsində flora aləmi öyrənilmiş, bitkilərin növ tərkibi müəyyən edilmiş, elm aləmində Qafqaz və Azərbaycan florası üçün onlarla yeni cins və minə qədər növlər tapılmışdı. Faydalı bitkilərin ayrıyaları, ehtiyatları təyin edilmiş, yeni sənaye əhəmiyyətli bitkilər aşkara çıxarılmış, tətbiq olunmuş və bioloji maddələrin yeni alınma texnologiyaları işlənmişdi. Uzun illər akademik Cəlal Əliyevin təşəbbüsü ilə Botanika İnstitutunun elmi istiqamətləri, Azərbaycan Respublikasında bioloji müxtəlifliyin qorunması və davamlı istifadəsi üzrə milli strategiya və fəaliyyətin planına uyğun olaraq zamanın ən vacib tələbi kimi biomüxtəlifliyin tətbiq edilməsinin gücləndirilməsinə yönəlmişdi. Alimin rəhbərliyi altında institutda Azərbaycanda molekulyar biologiya, gen mühəndisliyi, bioinformatika və digər yeni istiqamətlərin müasir səviyyədə inkişafı naminə hər tərəfi tədqiqat işləri aparılmış və mühüm nailiyyətlər əldə olunmuşdu. Sonra Botanika İnstitutunun direktoru akademiyanın müxbir üzvü Valid Əlizadə çıxış edərək əldə olunan uğurlu elmi nəticələr beynəlxalq elmi əməkdaşlıq çərçivəsində həyata keçirilən əməli tədbirlər haqqında məlumat verib. Daha sonra Berlin Botanika Bağı və Botanika Müzeyinin direktoru professor Thomas Bosch, Rusiya Elmlər Akademiyası Botanika İnstitutunun direktoru professor Dmitri Geltman, Ankara Universitetinin professoru Filiz Ertunç çıxış ediblər. Natiqlər elmi təşkilatda aparılan fundamental tədqiqatlardan söhbət açıblar. Milli Elmlər Akademiyası Botanika İnstitutunun kollektivini yubiley münasibəti ilə təbrik edərək ürək sözlərini ifadə ediblər. Sonda institutun fəaliyyətini əks etdirən film nümayiş olunub. Konfrans işini plenar iclaslarda davam etdirib. Botaniki tədqiqatların tarixi və müasir vəziyyəti, botanika bağlarının biomüxtəlifliyin saxlanılmasında rolu, qlobal ekoloji dəyişikliyi aləmində bitkilər, ərzaq və kənd təsərrüfatı üçün biomüxtəliflik mövzuları üzrə təqdim olunan elmi məruzələr maraqla qarşılanıb, suallar cavablandırılıb, rəy və təkliflər səsləndirilib. Nigar Abbasova, Ramil Əzizov, Ziya Xudayev, Sənan Salmanov, Elm TV.